31 mart Dünya Azərbaycanlılarının soyqırımı günü ilə əlaqədar Quba soyqırımı məzarlığına xeyli sadə insan axın edib. Quba və Respublikanın digər ərazilərindən 20 mindən çox insan soyqırımı məzarlığını ziyarət edib. Səhər saatlarından indiyə kimi Quba soyqırım məzarlığına axın davam edir. 1918-ci ildə ermənilər Azərbaycanlılara qarşı soyqırımlar törədib. Onlardan biri də gördüyünüz kimi Quba soyqırım məzarlığıdır. Respublikanın hər yerindən bura gələnlərin sayı durmadan artır. Məzarlıqda gənclərə ermənilərin Qubada törətdiyi vəhşi qırğınlar və bu qırğınların real nişanələri haqqında ətraflı məlumat verilib. Gəlməyi əslində çoxdan istəyirdi. Sağ olsun bizim sinif rəhbərimiz Səbinə müəllimə bugün bizi buraya getirib. Ermənilərin bu qədər qəddar olacağını düşünə bilməzdim. Əslində bura gələndə çox kədərləndik. Bugün də insanlar bu soyqırımı, bu dəhşətli soyqırımı heç vaxt unutmayacaqlar. Biz gənclər bu abidələri ziyarət etməklə vətənpərvər ruhumuzu daha da inkişaf etdirir. Keçmişimizi daha xatırlayırıq və inanırıq ki, gələcəkdə də qələbə əzm ruhu ilə Qarabağ torpaqlarını azad edəcəyik. Qeyd edək ki, Quba şəhərində soyqırımı məzarlığı 2007-ci ildə aşkar olunub. Ermənilərin cinayətkar əməllərinin dünya ictimaiyyətinə çatdırılması və soyqırımı qurbanlarının xatirəsinin əbədiləşdirilməsi məqsədi ilə Quba soyqırımı memorial kompleksi yaradılıb. Şahilə Bayramlı, Emin Kərimov, Səs TV, Quba.